Dayanıqlı və Operativ Sosial Təminat Agentliyində fövqəladə hallar zamanı davranış qaydaları və təxliyə mövzusunda təlim keçirilib. Təlim Fövqəladə Hallar Nazirliyinin Dövlət Yanğın Nəzarəti Xidməti tərəfindən təşkil olunub. Fövqəladə Hallar Nazirliyinin Dövlət Yanğından Mühafizə Xidmətinin müvafiq canlı qüvvə və texnikasının da cəlb edildiyi təlimdə agentliyin kollektivinə fövqəladə hallar, o cümlədən yanğın zamanı davranış qaydaları və təxliyə tədbirləri barədə məlumat verilib. Video çarxlar nümayiş olunub. İlkin yanğın söndürmə vasitələrindən istifadə qaydaları əyani şəkildə göstərilib və suallar cavablandırılıb. Fövqəladə Hallar Nazirliyinin Dövlət Yanğın Nəzarəti Xidmətinin şöbə rəisi Əlibala Əlizadə bildirib ki, agentliklə birgə keçirilən tədbirlərin gələcəkdə də davam etdirilməsi nəzərdə tutulub. Məlum olduğu kimi, Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi tabeliyində, Dost Agentliyində yanğın təhlükəsizliyi sahəsində maarifləndirici tədbir həyata keçirilmişdir. Təlimin keçirilməsində əsas məqsəd əməkdaşlara, o cümlədən aidiyyəti heyətə fövqəladə hallar, həmçinin yanğın zamanı zəruri davranış qaydalarının aşılanması, bu sahədə onlara bilik və bacarıqlarının verilməsindən ibarətdir. Qeyd edək ki, Fövqəladə Hallar Nazirliyi, o cümlədən Dövlət Yanğın Nəzarəti Xidməti tərəfindən sözü gedən sahədə maarifləndirmə tədbirlərinin həyata keçirilməsi mütəmadi olaraq davam edir. Həmçinin qarşılıqlı olaraq Dost Agentliyi ilə qarşılıqlı fəaliyyət nəticəsində belə tədbirlərin keçirilməsinin silsilə formada davam etdiriləcəyi nəzərdə tutulur. Təlimin praktiki hissəsində şərti yanğın zamanı həyəcan siqnalı verildikdən sonra yanğınsöndürənlər operativ qaydada hadisə yerinə çataraq yanğınla mübarizə tədbirlərinə başlayıblar. Şərti yanğın baş vermiş müəssisədə təxliyə planına uyğun olaraq əməkdaşların təhlükəsiz əraziyə təxliyəsi həyata keçirilib. Yanğın yerində çevik kəşfiyyatın aparılması və yanğının söndürülməsi əməliyyatları yerinə yetirilib. Dost Agentliyinin Sətəm üzrə koordinatoru İlqar Quliyev bildirib ki, təhlükəsiz iş mühitinin təmin olunması məqsədi ilə keçirilən tədbirlər agentliyin prioritetləri sırasındadır və gələcəkdə də davamlı olaraq keçirilməsi planlaşdırılır. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin tabeliyində olan Dost Agentliyinin və Dövlət Yanğın Nəzarəti Xidmətinin əməkdaşları ilə birlikdə bu gün yanğın təhlükəsindən bağlı həm nəzəri, həm praktiki təlim keçirilmişdir. Təlimimiz çox uğurla nəticələnmişdir. Xatırladıram ki, bu tipli təlimlər, bu istiqamətli təlimlər də mütəmadi olaraq davam etdirilir. Həm rəhbərlik tərəfindən bununla bağlı tapşırıqlar var və Fövqəladə Hallar Nazirliyinə bağlı bundan sonra da bu tipli təlimlər həyata keçiriləcəkdir, davam edəcəkdir. Təlim uğurla başa çatıb və qarşıya qoyulmuş məqsədlərə nail olunub.